Paytaxt Bakı Formula 1 Avropa Grand Prix'sine tam hazırdır. Yarışmaya təşkilatçı ve pilotlarla yanaşı treke daxil olan ərazidə mənzili olan ev sahipleri de hazırlaşıblar. Belə əlverişli ərazidə mənzili olan ev sahipleri Formula 1 yarışmasını izləməklə yanaşı, həm də əlavə pul da kazanacaklar. Eyvanları Balet'in keçdiyi küçələrdə yerləşən ev sahipleri öz eyvanlarını Formula 1 yarışmasını daha ucuz qiymətə seyretmək istəyənlərə icarəyə veriblər. Ev sahibləri eyvanları fərqli qiymətə icarəyə verirlər. Yerindən asılı olaraq icarə qiymətləri 20 manatdan 500 manata qədər dəyişir. Ev sahibləri kirayə işin tamaşaçıları çay, spirtsiz içki və hətta qəlyanaltıya belə qonaq edəcəklər. Heyvanların icarəyə verilməsinə Gənclər və İdman Naziri Azad Rəhimov da münasibətini bildirib. Nazir qeyd edib ki, bununla bağlı Azərbaycan qanunvericiliyində hər hansı bir qadağa yoxdur. Nazir şəxsən Manakada keçirilən Formula 1 Avropa Grand Prix'sini icarəyə götürdüyü heyvandan izlədiyini deyib. Əslində Formula 1 ərəfəsində eyvan icarəsi biznesi dünyada çoxdan məşhurlaşmış bir ənənəyə çevrilib. İndiyədək Fransa, Almanya, İspanya və digər beynəlxalq turnirlərin keçirildiyi ölkələrdə sakinlərin öz eyvanlarını həvəskar tamaşaçılara icarəyə verməsi artıq dəb halını alıb. Formula 1 yarışması mötəbər idman yarışlarına ev sahibliyi edən Azərbaycan üçün yeni bir idman növüdür. Həm turizm potensialının tanıdılması, həm də Azərbaycanın dünyada idman ölkəsi kimi imicinin formalaşmasında şübhəsiz Avropa Grand Prix'sinin özünə məxsus yeri var. Elə şəhər sakinləri də bu fikirdədilər. Azərbaycanı tanıdacaq, Azərbaycanın iqtisadiyyatını bir daha sübut edəcək, Azərbaycanın gücünü bir daha göstərəcək. Onun üçün ölkəmizə bunu artıq səviyyədə turist cəlbləyəcək. Bu Formula 1 bitəndən sonrasında da bu turistlərin Azərbaycana gəlməsi təbii ki, Azərbaycanın bir daha yenə xeyir verəcək. Formula 1 futboldan sonra deyərdim ki, dünyada birinci bəlkə də ön sırada gedən yarışlardan biridir. Yəni bunu Azərbaycanda mən onu görürəm ki, əsasən Azərbaycan tanıtmağında mühüm rol oynaya bilər. Həm turistlərin gəlməyində, həm belə deyim, Azərbaycan dünya inteqrasiyasında müsbət rol oynaya bilər. Azərbaycanın təbliğ olunması yönümdə xüsusilə bu yarışlar, yəni ki, xüsusi əhəmiyyət kəsb edir. Bakı şəhər halqası, yəni düz Azərbaycan Bakının ən gözəl yerlərindən təşkil olunmuşdur. Bu da təbii ki, Azərbaycanın tarixini əks etdirəcək. Yəni şəhərimizin arxitekturasını, memarlığını əks etdirəcək. Yəni düşünürəm ki, son dərəcə yaxşı bir addımdır. Qeyd edək ki, Bakı şəhər halqasında Dünya Çempionatının 8-ci yarışını 30 minə yaxın tamaşaçının təhlükəsiz və canlı izləməsinə şərait yaradılıb. Bakı şəhər halqasında ümumilikdə 9 yerdə tamaşaçı tribunası quraşdırılıb. Yarışı tamaşaçı tribunasından izləmək üçün ən ucuz bilet 19 manat, ən bahalı bilet isə 620 manatdır. Yerli Formula 1 azarkeşlərinə biletlər 40% indirimlə satılıb. Gümlar Əzizova, Elvin Həcəliyev, CBC.